Ata-anasının üzünü belə xatırlamayan Vəfa Şərifovanın ürək dağladan faciəsi eşidənləri dəhşətə gətirəcək. Birazdan. Hərə bəxtinə yazılanı yaşayır bu dünyada. Bugün həyatını səhnəyə bağlayan Vəfa Şərifova üçün də asan olmadı ömrün dolambac yollarında addımlamaq. Başına nələr gəldi, nələr. Hələ dil açmamış südəmər çağında tali ona ilk zərbəsini vurur. Vəfa bir yaşı olmamış, anası haqq dünyasına qovuşur. Körpə ürəyini didib parçalayan suallar isə bir ömür boyu cavabsız qalır. Anasız qalan üç uşaq və özünü çarəsiz hiss edən ata. Babayla nənənin ümidinə qalan Vəfanın hər gün ötdükcə qəlbinə yığılan dərd böyüyüb dağa dönür. Çəkdim həsrətim əzabın əziyyətinə Gönlə satıram, biləcə qocalıram mən yazıram Anasız böyüyən körpə dünyanı dərk etdikcə Anasızlığın heç vaxt sağalmayan, zaman keçdikcə ağırlaşan yarasının göynərtisini daha dərindən yaşayır. Vəfa baba və nənəsinin evində yaşamağa başladığı gündən atası ilə bağlı əlaqələr kəsilir. Ona adını belə bilmədiyi atasının rəhmətə getdiyini deyirlər. Yaş üstünə yaş gəldikcə o daha çox hiss edir itirdiklərinin acısını. Kövrək qəlbini bürüyən təlatümdən xilas ola bilmir ki, bilmir. 10-cu sinifdə oxuyan zaman onu və bacı qardaşını böyüdən babası vəfat edir. Bu hadisədən sonra nənə nəvələrini də götürüb Bakıya köçür. Elə o vaxtdan dolanışıq üçün satıcılıq edən qız imkan düşən kimi vokal dərsləri də alır və özü üçün toy repertuarı hazırlayıb oxumağa başlayır. Bacı və qardaşlarını ev eşi edəndən sonra nənə onu da gəlin köçürür. Heç vaxt ana qayğısı görməyən Vəfa övlad sahibi olur. Kaş ki zamanın təkərini geri döndərə bilsəydim, deyir Vəfa. Hardan biləydi axı ayrılıq adlı libas əyninə biçiləcək. Anasının qoxusunu aldığı nənəsi də tərk edir onu. O sanki ikinci dəfə anasını itirir. Üst-üstə yaşadığı qəm-qüssə onu mənən darmadağın edir. Hərdən hamının gözündən gizlənib, xəlvəti bir küncə çəkilib o ki var hönkürür. Beləcə... Yaşlarından yeni-yeni mahnılar doğulur və o qəlbinin harayını oxuduğu nəğmələrdə car çəkir.